Şəhid Fuad Məmmədov. Fuad Valeriyeviç Məmmədov 1 avqust 1998-ci ildə Bakı şəhərində hərbiçi ailəsində anadan olmuşdur. 2004-cü ildə Bakı şəhəri 221 nömrəli tam orta məktəbində təhsil almağa başlamışdır. 2015-ci ildə həmin məktəbi bitirib Milli Aviasiya Akademiyasına daxil olmuşdur. Fuad həmçinin peşəkar rəqqası idi. O, Səma ansamblında rəqslə də məşğul olurdu. Təhsil aldığı müddətdə Türkiyə, Gürcüstan və Rusiyada rəqs turlarında iştirak etmişdir. O, eyni zamanda Bakıda Jara filminin çəkilişlərində iştirak edib, əsas aktyorlardan birinin dublyoru olmuşdur. Fuad 2020-ci ildə helikopter pilotu ixtisas üzrə təhsilini bitirir. May ayında həqiq hərbi xidmətə çağırılır. Orada motoatıcı hissəsində qulluq etməyə başlayır. 27 sentyabrda başlanan 2-ci Vətən müharibəsində Fuad da döyüşlərdə iştirak edir. İşğal olunmuş torpaqlarımızın azadlığı uğrunda şücayətlə döyüşür. Oktyabrın 21-də Xocavənd istiqamətində gedən döyüşlərdə düşmən tərəfin atdığı snayper gülləsindən ağır yaralanır və qəhrəmancasına şəhidlik zirvəsinə ucalır. Döyüşlər zamanı yoldaşları tərəfindən çəkilən görüntüdə Fuad yaralı olarkən belə yüzündəki təbəssümlə hər şeyin əla olduğunu deyir. Bu Fuadın son görüntüsü olur. Şəhid Fuad Məmmədov Hövsanda Dədə Qorqud qəbristanlığında şəhidlər üçün ayrılan yerdə dəfn edilir. Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin sərəncamına əsasən şəhidimiz şəhadətindən sonra vətən uğrunda və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif edilmişdir. Allah ruhunu şad etsin, mələk yüzlü şəhidimiz. Allah bütün şəhidlərə rəhmət etsin.